Hadisənin səsinə baxırsınız. Şamaxı şəhəri 1-ci çaylı kənd sakini Əhməd Feyzullayevin evi zəlzələ nəticəsində qəzalı vəziyyətə düşüb. Vətəndaşın müraciəti əsasında evinə baxış keçirilib, təmir olunmasına qərar verilib. Təmir işlərini həyata keçirən Mahal şirkəti təmir pulunu ödəmədiyindən ustalar işləri yarımçıq qoyub. Çarəsiz vətəndaş Şamaxı rayon icra hakimiyyətinə, eləcə də şirkətə dəfələrlə müraciət edib, bildirib ki, evdə yaşamaq qeyri-mümkündür. Ancaq hələ ki vətəndaşın müraciətlərinə məhəl qoyan yoxdur. Mən evim zəlzələ nəticəsində bərbad vəziyyətə düşmüşdü. Sizin sərəncamınızla sərəncam verildi ki, bəs bu evlər düzəlsin. O cümlədən gəldilər mən evimi, dedilər çıx içindən evi söküb düzəldəcək. Biz də çıxdıq, töküldük o qapıya, bu qapıya. Bizim evimizi gəldilər, evin içərisini söktülər, iki otağı ala bir təhər başdan elədilər. O gedəndilər, o mənim evimin bütün bərbad vəziyyətdə qaldı. Mən ustalara 2000 manatda borçlu qaldım. Ona görə də bütün şirkətə, ondan icra nümayəndəliyinə, icra başçısına, hamısına şikayət elədim. Mənə bir cavab vermədilər. Demək, onun evində layihədə göstərilən bütün işlər hamısı görülübdür. Əlavə də nə lazımdır, köməkli yolunubdur ona. Sadəcə bu adam əlavə işlər tələb edir. Yəni, məndə də o layihədə olmadığına görə, o ki, biz görə bilmirik. Yəni, o evin üstünü dəyişilməsini tələb edir. Əlavə onda sökülük tikiləsi deyə divarlar var. O da bizim layihədə olmadığına görə biz o işi görə bilmirik. Ona görə də yaxşı olar ki, o vətəndaş özü Fövqəladə Hallar Nazirliyinə müraciət eləsin. Əlavə layihənin üstünə nümayəndələr gəlsin. O təzədən əlavə o işlər ki, olacaqdır. Onun çünki damıdır, müəyyən işlər var. Onlar təzədən layihələndirsinlər, təsdiq elətdirsin, versinlə problem yoxdur. Avtomobil nəqliyyatı ilə daşınmaların təşkili idarəsinin Sumqayıt regional şöbəsinin texniki-mexaniki vəzifəsində çalışan Zahid Aşurov tələb olunan planı ödəyə bilmədiyindən işindən uzaqlaşdırılıb. Vətəndaş deyir ki, həmin idarədə şöbə müdiri kimi çalışan İslam Qasımov ondan 2000 manat əvəzinə 3000 manat plan tələb edib. Dövlət Avtomobil Nəqliyyatı Xidmətinin mətbuat katibi Nuridə Allahyerova isə deyir ki, vətəndaşın işdən uzaqlaşdırılma səbəbi dediyi kimi deyil. Mən ayda 2000 manat plan verdiyim halda şöbə müdiri İslam Qasımov məndən 2000 manat yox 3000 manat plan tələb elədiyinə görə və yükdaşma qəbzinə 10 ədədi yükdaşma qəbzinə görə 150 manat əlavə plan tələb elədiyinə görə mən də bu planı verə bilmədiyim üçün İslam Qasımov məndən prinsip aparır və məni işdən azad eləmək üçün rəhbərliyə və yaxud rəhbərin müavinlərinə müraciət edir ki, Zahidi işdən azad edin. Cənab Prezident, buradan sizə səslənib bildirirəm ki, siz göstəriş verdiyiniz halda ki, heç bir kəs haqsız yerə işdən azad olunmasın. Siz bu göstərişi verdiyiniz halda bu İslam Qasımov adlı şəxs buna cəhd edir. Bunun İslam Qasımovun yoldaşı və ya yoldaşının rəfiqəsi Heydər Əliyev fondunda işlədiyinə görə bu özünə arxayındır və ona güvənərək idarədə istədiyi kimi hərəkət edir. Mən bu barədə Nəqliyyat Rabitə və Yüksək Texnologiyalar Nazirliyinin qaynar xəttinə elektron ünvanına 2 dəfə şikayət ərizəsi yazdığım halda bununla heç kim bacarmayıb, bunun haqqında, bu İslam Qasımov haqqında heç bir tədbir görə bilməyib. Sizdən birinci növbədə xahiş, sonra tələb edirəm ki, bu İslam Qasımov haqqında tədbir görülə. Xəbər vermədən, yəni işə gəlmədiyi üçün bir neçə dəfə, hətta biz olub ki, o biletində olduğunu iddia edirik, biz onu zəng edib öyrənmişik, yəni biz dediyim zaman əməkdaşlarımız zəng edib öyrəniblər. Aidiyyatı üzrə poliklinikadan, poliklinika verdiyi tarixi bildirib ona, hansı tarixlərə qədər qüvvədədir onun bülteni. Yəni o tarixlərdən kənar vaxtlarda da gəlmir, gəh izah edib övladının dünyaya gəlməsi ilə, gəh izah edib biz başa düşürük müəyyən şeyləri anlamaq olar, amma bu mütəmadi təkrarlanır. Sadəcə o əmək müqabiləsinə xitam verilməsi 72 ilə verilib xitam. Onun xitam verilməsinin tam əsasları var. Laçın rayonunun Vağazi kəndindən məcburi köçkün olan Sürəyyə Qasımova mənzil şəraitinin pis olmasından şikayətçidir. Vətəndaş iddia edir ki, məcburi köçkünlər üçün tikilən evlər bölünən zaman haqsızlığa yol verilir. Kənd icra nümayəndələri evə ehtiyacı olan vətəndaşların siyasını müəyyənləşdirən zaman onları nəzərə almayıb. Laçın rayon icra hakimiyyətindən bildirdilər ki, məcburi köçkünlərin evlə təmin edilməsi məsələsi qaçqın.com həyata keçirir. İcra hakimiyyəti nə ev tikir, nə də ki ev verir. Görəm xəstəni sən aparıb körpələrlə yığırsan bir yerə. Nəyə görə? Gedirik bizim sənətə baxmırlar, ha kişi.
Gedirik sənətə baxmırlar. Sənəti qoyur qadın nəzərinin Həli. Qabana deyir ki, sənətin eləmə dərdi gedir. Mənətər dərdi gedir. Sən mənim sənətimə bax, sonra dərdimi deyim. Kənd icra nümayəndəliyi vaxtında daldada işin görüb, bilmirəm pul alıflar, yığıflar, neyniyiflər, nə cür eləyib. Bunların sözü otur. Bizim problemimiz bu üç dənə, nətər deyim, insanın arasındadır. İki dənə bizim kənd icra nümayəndəsi, bir daha qılməllim. Əlaçsızlar erməninin gülləsinin altında biz oturun maşından çıxdıq gəldik. Mən 11 il Laçın rayon vaazi kənd bir növrəli məktəbində olmuşam. Mən il yarım gərən boyda 157 sayı hərbi hissədə qulluq eləmişam. Mənə nətər bu gün deyirlər ki, sən bu ölkənin vətəndaşı deyilsən. Sən, sənə bu yerdə, bu torpaqda yer düşmür. Nəyə görədir? Bu hansı əsasadır? Qardaş, xahiş edirəm, başa dönürüm. Hara lazımdır bunu? Bir dənə işıqlandırasınız. Mənim də bu ev haqqımdır. Mən də bu ölkənin vətəndaşıyam. Mənim qaşqın statusum var. Mənim qaşqın vəsiqəm var. Mənim bura vəsiqəm var. Mənim balalarım da. Mən bu gün sabah, mən özüm Bakıda bölünəndə əlimi qaldırdım ki, təhmən yox, yəni yalancı çıxar. 20 nəfər Laçın uşağı əlim qaldı ki, biz burama gedirik. And olsun o bir Allaha. Biz Murovda qulluq edəcəyik. Getdik də düşdük Murova. 157 sayılı hərbi hissiyə. 157 sayılı hərbi hissiyə qulluq eləmişəm. Mən bugün vətən məndən oğul istəyirəm. Mənim üç oğlum var. Amma mən istəmirəm bu torpaqda qulluq edəcəyik. Bizlərin tikintisidir, paylanışıdır. Biz o işlərin heç birinə qarışa bilmirik. Yəni heç qarışmaq səlahiyyətimiz də yoxdur. Heç qarışa da bilmirik. Çünki onların səlahiyyətinə aid olan məsələdir. Eyni zamanda da o vətəndaşın qəbula gəlməyi düzdür. Yəni orada danışıqlarının çoxu doğru deyil. Qəbula gəlməyi düzdür. Sadəcə vətəndaşlar son ümid yeri kimi yerli icra hakimiyyəti orqanı, yerli hökumət nümayəndəsini görürlər son ümid yeri kimi. Ona görə də bizə müraciət etməli olurlar. Əslində onların həmin o mənzillə bağlı, yaşayış şəraitinin yaxşılaşdırılması ilə bağlı müraciət etdikləri məsələ, yəni ümumiyyətlə bizim səlahiyyətimizə aid olan bir məsələ deyil. Mingəçevir şəhəri Naxçıvan 25 küçəsində yerləşən tibb kollecində məskunlaşan məcburi köçkünlər acınacaqlı şəraitdə yaşayırlar. Təxminən 80-dən çox ailənin yaşadığı kollecdə nə mətbəx, nə də ayaqyolu sanitar tələblərə cavab verir. Sakinlər deyir ki, Mingəçevir şəhərində məskunlaşan məcburi köçkünlər üçün indiyədək 3 şəhərcik salınsa da, tibb kollecində məskunlaşan ailələr ora köçürülməyib. Qaçqınların və məcburi köçkünlərin işləri üzrə Dövlət Komitəsindən isə dedilər ki, komitə respublika ərazisində bütün məcburi köçkünlər və onların müvəqqəti məskunlaşma şəraiti barədə məlumatlıdırlar. Azərbaycan Respublikası Prezidentinin tapşırığına əsasən, məcburi köçkünlərin mənzil məişət şəraitinin yaxşılaşdırılması, onların yeni yaşayış sahələrinə köçürülməsi üçün intensiv iş aparılır, qəsəbələr salınır. Məcburi köçkünlərin yeni mənzilə köçürülməsi mərhələli şəkildə həyata keçirilir deyə Qaçqın.com-dan bildirilib. Bu həftəlik bu qədər. Şikayətlərinizi videoya çəkib bizim WhatsApp nömrəmizə. Eləcə də Meydan TV-nin Facebook səhifəsinə göndərə bilərsiniz. Hələlik.